Salam dostlar, bugün sizə YouTube abunə artırmaq haqqında məlumat verəcəm. Bilginiz olsun, şablonlaşmış bilgilər verməyəcəm ki, YouTube izlənmə sürənizi artırın və ya daha çox insana çatdırın, videolarınızı bu şəkildə montaj edin, bu şəkildə giriş edin. Belə bir məlumat verməyəcəm. Gerçək abunəçiləri sadəcə 5 dəqiqə içərisində hesabınıza əlavə edə biləcəksiniz və qalıcı Azərbaycanlı abunəçilərdir. Yəni normal abunəçilərdir. Videonuzu bəyənirlər də, videonuzu izləyirlər də. Bot abunəçilər olmayacaq. İndi isə sürətli bir şəkildə sözü çox uzatmadan videomuza keçid edəcəm. Amma hər videomuzda olduğu kimi videonu bəyənib YouTube istifadəçi adınızı yorumlara yazsanız, pulsuz bir şəkildə abunəçi sizlərə hədiyyə eləyəcəm. Bu şəkildə test etmiş ola bilərsiniz. İndi isə gəlin videomuza keçid edək, görək necə etmək lazımdır. Videonu sona qədər izləyin, dostlar. Dostlar, Google'a gəlirsiniz, takipçi.com yazırsınız. Çıxan ilk yaşıl loqolu saytdır. Bu sayta daxil oldunuz. Bura daxil olduqdan sonra baxın, burada YouTube paketləri var. YouTube paketlərinə daxil olursunuz. Buradan YouTube abunə satın ala daxil oldunuz. İstədiyiniz abunə paketini seçə bilərsiniz. Ən əsası, sayt Azərbaycanda 5 ildir rəsmi olaraq fəaliyyət göstərir. Güvənlə istədiyiniz abunə paketini seçib istədiyiniz qədər abunəçi əldə edə bilərsiniz, dostlar. Eyni zamanda geriyə gəldikdə YouTube izlənmə də əldə edə bilərsiniz, dostlar. Baxın, YouTube izlənmə satın al bölümünə daxil oldum. Buradan istədiyiniz paketi seçərək, dediyim kimi güvənilir bir şəkildə, dostlar. Videomu bəyəndinizsə, yorumlara bir təşəkkür yazmağı unutmayın, dostlar. Özünüzə yaxşı baxın. Digər videolarda görüşənədək sağ olun.